Qusar Dövlət Ləzgi Dram Teatrı yeni tamaşa ilə izləyicilərinin görüşünə gələcək. Rəvan Tofiqoğlunun Bir Də Etmərəm əsəri əsasında hazırlanan tamaşa tərbiyə və əhəmiyyət daşıyır. Səhnə əsərində ayı, div, it, pişik kimi personajlar, həmçinin qarı nənə və ana obrazları yer alacaq. Ümumilikdə səhnə əsərində 15 aktyor iştirak edəcək. Div obrazını ifa edirəm. Düzdür, mənfi cəhətlər çoxdur. Yəni, pislik edirəm, kəndin suyun qarşısını kəsmişəm, cəmaata su vermirəm, cəmaatın məhsulunu götürürəm. Su əvəzində məhsul alıram onlardan. Obrazım bundan ibarətdir. Qarı nənə ilə mübarizə aparam. Əsər Azərbaycan və Ləzgi dillərində. Azyaşlı tamaşaçılar üçün səhnələşdiriləcək. Bir Də Etmərəm tamaşasının quruluşçu rejissoru Laləzar Hüseynovadır. Musiqi tərtibatı Şaiq Qardaşova, rəsimlərin quruluşu isə Marina Mahmudovaya məxsusdur. Tamaşa ondan ibarətdir ki, uşaqlar analarının, valideynlərinin, müəllimlərinin, nənələrinin, babalarının sözünə baxmayan, dəcəllik eləyən uşaqları qarı nənə onları itə, pişiyə, çaqqala döndərir və uşaqlara başa salır ki, hər kim ki böyüklərə hörmət etməsə, onların sözünə qulaq asmasa, bax bu vəziyyətə qalacaqlar. O yerə kimi ki, siz öz səhvinizi nə vaxt başa düşsünüz, mən onda sizi insan halına çevirəcəm. Tamaşa noyabrın son həftəsində Qusar Mədəniyyət Sarayının səhnəsində nümayiş olunacaq. İlahə Məmmədova, Elmar Nəbiyev, Qusar.